Salam, mən İlkin Yusifli rejissoram, eyni zamanda ssenarilər yazıram və bütün pahalı hissimi kənara qoyub sizə ssenari yazılışında ən vacib nüansı qeyd eləyəcəm. Bu, tamaşaçı ilə bağ qurmaqdır. Tamaşaçı ilə siz necə bağ qura bilərsiniz? Təbii ki, tamaşaçının bildiyi, ona yad olmayan, onun tanıdığı, bildiyi məkanlar, xarakterlər və sözlər olmalıdır. Anasından işitdiyi, qonşusundan işitdiyi və s. Deyək ki, siz bir kefsiz küsədə gedirsiniz, bir tanışınız sizin qarşınıza çıxır və deyir ki, həyat bəzən çox sıxıcıdır. Çalış bütün çətinliklərə sinə gələsən. Təbii ki, bu cür real deyil. Yəni, belə bir tanışınız olsa, yəqin ürəyinizdə söyərsiniz. Əslində, belə olmalıdır ki, salam, qaqa, niyə bir kefsən? Yəni, bu tamaşaçı ilə bu cür bağ qura bilərsiniz. Və əks halda nə tamaşaçının üzünü güldürə bilərsiniz, nə də tamaşaçının tükləri biz duracaq. Ona görə də vacib bir məqam tamaşaçının bildiyi, tanıdığı şeylərdir ki, onun şüur altındakı o fayl açılsın və siz bağ qura bilsin.